Qardaş, bu nədir belə? Belə şey olar. Gecə yatırsan, səhər durub görsən ki, bu qiymətlər qalxıb. Belə şey olar. Gecəni qaldırırlar ki, güya canmadın xəbər olmayacaq. Bu nədir belə axı? O nədir ki, gecə yatırsan, səhər durub görürsən, qalxıb? Bu adamın çox şey ola bilər. Əliyev, nədir o? Saçlar qalxa bilər, bəli, düzdür. Yastığa sıxılmaqdan saçlar qalxır. Ondan sonra adamın bəlkə təzyiqi qalxa bilər. Yuxuda elə bir şeylər görürsən ki, səhər durursan ki, təzyiqin qalxıb. Ya da yuxuda o qədər belə super mövzular görürsən ki, əhvalın qalxır. Yəni, qalxan çox şey ola bilər, problem. Ağlıma başqa şey gəlir. Gecə yatırsan, səhər durub görürsən ki, qalxıb. Xoruz olar. Nə bilim var, nə sallardır. Bilmirəm, valla. Biz məntiq işlədim, sizcə nə ola bilər, Azərbaycanda nə ola bilər? Gecə yatırsan, səhər durub görürsən. Dollar olar. Valla, bilmirəm. Deməli sözdür, amma cəmiyyət qarşısında demək olmaz. 18 plus. Yəqin ki, şeydir. Tarif şurasını artırdığı qiymətlərdə. Hə, dollar. Dollar. Başqa və əsas ümumi yox. Əsas cavab o deyil. Yəni, hər gecə yatıb qalxmır da, yəni bu ümumi. Ümumi olaraq, yəni qalxır yəni. Hə, o şeydir. Bu cins orqanımızda gündəlik qalxır məncə. Bədən temperaturu da istiliyi falan bu ola bilər. Başqa ağıma bir şey gəlmir. Yox, elə bir şey. Başqa şeylər gəlir, amma yəni qalxır başqa nə bilir. Yox, elə bir şey qalxmır. Mən bilmirəm, stili qalxır, bir az adam tərliyir pasirdən qalxanda belə. Diyə deyəndə üstümə örtürsən, biraz qışdı ona görə pasirə örtürsən. Yayda da çox örtürsən, həm də isti olur. Cinsi orqan da ola bilər, açıq. Amma yəni, təzik temperatur, bədən temperatur, belə bir şey. İki şeydən bir olar. Mən şey qaldı, mən də qalmayacaq. Şey qaldı. Hə, gün oyanır, nə qalxır görə. Xalq. Yəqin qiymətlər olar da. O gün təzyiq ola bilər. Məndə başda biraz təzyiq var. Yəni, mən səhərlə duranda bir görəm başım ağrıyır, təzyiq qalxır. Fikirləşəm, bəlkə başqa şey qalxar, amma görəm o da qalxır. Yəni, o məndən, mən günorta dururum, o səhərlər qalxır, ona təzyiq günorta qalxır. Hə, səhər, səhər o qalxır. O qalxır. O qalxır. Gecə yatırsa? Ödəmişlər, nalog. Bir dolar.